Hemofiliya və talassemiya xəstəliyinə tutulan xəstələrə sevindirici bir xəbərimiz var. Gənclərin tövfəsi İctimai Birliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları ilə birgə növbəti qan vermə aksiyasını keçiriblər. Humanitar aksiyada 100-dən çox adam iştirak edib. Semiyov və hemofiliya xəstəliyi gəncləridən narahatdir. Gənclərin törfəsi ictimai birliyi, ekologiya və təbii sərvətlər nazirliyinin əməkdaşları ilə birlikdə həmin xəstəliyin daşıyıcıları üçün qan veriblər. Aksiyanın hər il 3 dəfə keçirilməsi planlaşdırılır. Əsas məqsəd qana ehtiyacı olan vətəndaşlarımızın köməyinə çatmaqdır. Bu aksiyanı keçirməkdə məqsəd talassemiya və hemofiliya ilə əziyyət çəkən xəstələrin qana olan ehtiyacını ödəməkdən ibarətdir. Bu aksiyanın həyata keçməsində bizə dəstək olduqlarına görə Mərkəzi Qan Bankının kollektivinə və rəhbərliyinə Səndə Ekologiya və Təbii Sərvətlər Nazirinin rəhbərliyinə və kollektivə təşəkkürümüzü bildiririk ki, bu aksiyada bizə dəstək oldular. Ekologiya Nazirliyindən burda artıq 70 nəfərə yaxın əməkdaş iştirak edir. Təşəkkür edirik onlara. Bu bizim bu ilki ikinci aksiyamızı keçiririk. Bizim əsas məqsədimiz bu aksiyanı keçirməkdə talassemiya xəstəliyi düsər olmuş uşaqların, əziyyət çəkənlərə qan vermək aksiyasıdır. Biz bu aksiyanı keçirməkdə də e, dərin minnətdarlığımızı bildirik təbiət və ekologiya nazirliyinə. Onlar bu günkü aksiyamıza çox böyük dəstəy oldular. E, Onların əməkdaşları burdusa uğurla iştirak ediblər, qan verdilər. Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin 70-ə yaxın əməkdaşı da aksiyada fəal iştirak edib. Gənclərin Töyfəz İctimai Birliyinin çağırışına Ekologiya və Təbiət Sərvətlər Nazirliyi olaraq qoşulmuşuq. Tarasəmə yerdən əziyyət çəkən uşaqlara əgər öz töhfəmizi verə biləcəyiksə, bu elə gənclərin töhfəsi ilə bərabər Ekologiya və Təbiət Sərvətlər Nazirliyi olaraq xeyir vermək bizim borcumuzdur. Aksiya iştirakçıları öncədən yoxlanıb və qan vermə zamanı heç bir problem ortaya çıxmayıb. Qan verən insanları həkim ailəsindən biz keçirdirik. Yəni, bu da sorğu sal nəticəsində qan verən insanların kimin qana ə, verməyə yararlı və ya yararsız olduğunu müəyyənləşdiririk. Qan verməyə yalnız yararlı insanları biz ə, icazə veririk. Belə aksiyaların keçirilməsi xəstələrə kömək üçün çox mühümdür. Qan vermədə iştirak edənlər isə ehtiyacı olanlara köməklik etdiklərinə görə xoşbəxtlər. Siz narahatsınız? Yox, narahat deyiləm, əvət, xoşdur. Və bu kampaniyada iştirak etməyə görə. Necə oldu qan vermə qərarına gəldiniz? Avessa kədəmin tələbəsiyəm. Qrup yoldaşlarımız arasında bir işləmə bürcü bələd bələdini gördük. Ona görə bu layihədə iştirak etdik.